Bir gözümde sevinç, bir gözümde yaş. Qəlbimdə təlatüm, qəlbimdə təlaş. Bugün başlayıbdır o haqlı savaş. Həm qürur günümdür, həm yas günümdür. Bugün son qoyuldu acı həsrətə. Bu dərd sığışmazdı bizim qeyrətə. İllərdir düşməndə qalan sərvətə. Qovuşan günümdür, çatan günümdür. Gözün aydın olsun əziz xalqımız, var olsun müzəffər güclü ordumuz, bugün azad olub ana yurdumuz. Bugün Qarabağa gedən günümdür, bugün Qarabağa gedən günümdür.